servisin içerisinde MMC'ler faaliyet gösterir. Ustalar faaliyet gösterir. Ustalarla necə müqavilə bağlanır? Onların iş, onların hüquqları necə qorunur? Gələcəkdə onların pensiyayla bağlı çıxacaq, onlar pensiyayla bağlı onların hüquqları necə qorunur? Orada az yaşlı uşaqların işləməyi necə doğrudur? Doğrudur mu? Əgər işləyirlərsə, bu bir daha da qeyd edib, asan xidmət, asan xidmətdə, yəni peşə məktəbindən onlar, bir daha da deyirəm, peşə məktəbindən o uşaqlarımız, gənclərimiz oraya yönəldilməlidir sertifikatla. Onlar onu oxumaq üçün bilinməlidir ki, uşaqların gələcəyi nə olacaq. Vergidən o boyda yayınma gedir. Bunlar mənə deyirlər ki, kiçik fiziki şəxs. Getsinlər yoxlasınlar, bir daha da deyirəm, Həsən Əliyev küçəsi ev 2 yerləşir. Ev deyil, təsərrüfat subyekti. Təsərrüfat subyektidir. Avto qaraj olur. Azəryol Səhəm, Azərsu Səhəmdar Cəmiyyətinin avto qarajı böyük bir qaraj. Hektarlarla ərazisi olan necə orada fiziki şəxs kassa qoyub işlədə bilər. Maşınlar